الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه وسلم. السلام عليكم ورحمة الله وبركاته. Hürmetli Müslüman Astıxayar Oğuzhan, Ramadan duası qızma, Velika, Para Amaş, Xitab Dıqa Qarıma, Mübarəkdir Varziya, Rəhmət və Varziya, Allah tə patatana tə peyğəmbər Rasulullah Muhammed sallallahu aleyhi ve sellem de iz va dua va kan para Allahumma barik lana fi Rajab ve Şaban ve ballighna Ramazan. Ya Rabbi luza Rajab ni Şaban zas xeyirli bərəkətli ya çaz və çün Ramazan z qoruşdurmuş. Həqiqətən ipudu saraqını Rajab de Şaban və Ramazan da saraqını çəxi bərəkət və çəxi rəhmət və İ Ramazan duvar dilik haqqızay. Cömert dili varca, infaq idi varca, qəsib biri kömək idi, qəsib biri qılq idi, imkansızdır qılq idi varca. Və həqiqətə İsa de sivquna, savacıra müddətdə sivqazı İsa de, dünya dalıqa kişi İsa nirka xabar qazırdı. Sünə təsəvvür ya, sə İsa, iqadi qısan nezvə, qısan qozvə, Sam şəhər kom hinəki dan miçiz qadi və kefer göz aqazva adız kişi isənərka Afrikada kuray adı Yemada kuray jim surmast xeyr və Fələstində kuray jim surmast xeyr və xarona nedi fuç qızoş biriz kişi vəziyyətdə obur Asya kefer göz aqadas isadız am surmun rehis ya kişi və göz da am hinə çəjə vəldaz am çəjə və təsilə də zərfo toxida ام چی استراحت تو ادر چی استراحت فکر زد قزو این اقایتا با قزو تون اقاید لهن هم فکر زد انجا رمضان دو ورز ای رحمت و برکت و وصلاقنه انسان قن الله نان اد کیشی مخصوا و ادز ا انسان ر هیت ظلم جو گزوتا ا انسان ر کیشی ول هیت ظلم جو گزدا ابر هیس یا صبر زد ام هم چی زد ادی چنا اسراف سوای فخرای اسراف سوای یاد خورای چز حد قدیر چی جزو اقن الله نان اد چن سی قون نیت قز چن نفون زوش نان اخ چون افطار د زق بره ده اس استیکایت زغله و اس خرمان اس استیکایت سی ک دنیا کی زو قز چز ما چز نیت قود لو قوش بده هی قون راحت چزو و الله ت چز گنا نعمت رسنا بر شکر یزو انا گر چ است خیر و خار الله سبحانه و تعالی پتا تن و چز ای رمضان دی ورس چن خیرلی برکتلی کیچلمیشین Allah tələ qəl üçün sivqa, ibadət əriyin, tövbə yəriyin. Allah Resulü sallallahu aleyhi və səlləm də hədistə fizu ki, Ramadan dövəzərə şeytan arlıcə zincir yüktəcə vardı. Abur zincir hatsuva, abiruva, İhsan əriz artıq vəsvəsəyər qüyü düşlüzü. Çinə iyi vəzərə ibadət parayı da, Çinə ev üzrə istiğfar parayıda, dua yer parayıda və Allah dua xeyirli qulaqlar talabdır Çinə. Sə xəstə əvası, sadəcə xəstəz bir Allah dua yer və ki, şəfa qurulənə. Günahar para varsa da istiğfar yer və li Allah dilə qeyd, dilət avarz, atsa varz ki, ürüt zavari rikarar aqaj yer və li və a rikara mələkiyə, çəxi əsas mələkiyə, İsan ərariz qeyd qifir və li və İsan ərizə hər səsə ibadət Allah Teala diz erziyir öyle ki ya Allah bir kula bende de iyi dua izavuz ya Allah onam kabula ya Allah onu güne har bağışlamışım. Ve Ramazan da vatıra savar sayuq avaki ama min adi vatırla sa azur vat adi vatırla khiyirli yüzü asayif. Tefsir alimi rüzgürgüle ayeti açıklama doluzu ki Vəsran çörüdəz, vəsran çüçüdəz, qannisədəz, qannipudəz, qannivədəz və qannivərdəz. İzə xəsəbəq qarqa tək səqüz jəmi küyülüz, ancaq am hi yuqə çizəşsədəz nə. Və tək qariz çoğuruluz, ma tək qariz tamaşuluz və tək qariz əqiquluz çoğana hər evizulda sünə ibadət dəyə keçirilmişə, istiğfar dəyə keçirilmişə, və ha səyiviz üçün əvvqa ibadət əruluz və min adi və sərə üçün əvvqa ibadət əruluz bərabər əruluz və Elhamdülilləhi Rabbil ələmin çəhəst xəyər və xər Tamaşa, iqa
rəhmət var. İqa Allah bətalə çəkdi. Lütf var. İtti səbəsələ. İsa da heç haram qulaqlar iyini. İsa da gəl heç içki dəl. Heç haram qulaq dəl. Heç zina dəl. Heç İsa deməz. Masta qeybət dəl. Masta xayib qulaqlar xisəbən al. Fir vəlləni. Subhanallah. Va. Allah qəkə cəzəsə İsa da beşir vəllə. Allah bətalə çəkdənə imxeyli bərəkətli səvardir. İzə Allah tərə qəlizdi sevqədi. Zə Allah tərəqə xeyirli qulaq ardı, zə Allah tərəqə xeyirli ibadət ardı. Və zə itdi qulaq ardı, jo jo, inşallah ki, zə düz ardı. Jo jo, jo qulaq ardı. İnsan de vici vici nəfsini tərbiyə uvada, am ən çəxi da qulaq uvı xisabiyyə. İnsan de zə cihad uvı. İnsan de daha cihad, ən çəxi cihad, vici nəfsini qalaz cihad uvı. Yəni, halal qulaq ardı, Allah əmr və qulaq ardı, ancaq haram və qulaq ardı, yarğaz cəzı. İma üçün nəfsini qazdı bu cihaddir. O şeytan güclü cüz qazdı. Şeytan cüz vəz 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 qarın şeytan cüz haram doqtas qazdı. Şeytan cüz o yarğaz cüz qazdı deyidlər imadla. O şeytan da qalaz cihaddi cüz ona. Görünməzdi qalaz. Şeytan görünməz ya. Şeytan cüz cüz vidi qaqdı cüz və yıqarı qaqdım cüz və cüz həl çeşir vəltuş və qor vəltuş. Şeytan da qalaz üçün mücadələ cüz və şeytan üçün məğlub cüz və. Nəfs üçün məğlub biz o. Elhamdülillah. İm ən çəxiz cihadi. Və i nəfsini tərbiyə qoyni çin luzu ki ən çəxiz cihadi. Ona görə çəxiz xəyər. İ mübarək deyər və çələ çin cəxiyyəli əmələr. Para yi. Nəfsini tərbiyə qoyun. Haram qulaqlar yarğaz cəyin. İnşəəllahu ta'alə Allah deyə rəhmət və bərəkətini jə arada cəqiləyələ cəyər və ləyə. İ laha qafarla Ey laha nəsihətirlə, nümunə qaçudin, kivi ima, nümunə qaçudin, kivi haqqul ilim, Allah-u Teala çəz, nəsib ura inşaAllah, vəlhamdülillahi Rabbil aləmin.